destek olun. Destek olun. Ayda hoş geldin bacı grubu. Qərənfil xanım, neyniyim? Mən özüm qadınam, qadına dəstək olmaq lazımdır. Qərənfil bibi, mənə dəstək, qadınam. Mənim arxada ayağım yox, köməyim yox, gəlir yerim yox. Mənə dəstək lazımdır. Mən Bakıda adamım olmadığına görə rayona gəlmişəm. Bakıda kimdə qalım mən? İstəyəcəm də. Yanımdaydı, onun da fərə gedəndə. Tənha insan, 150 manatımız qalıb. Gücünüz nə qədərə çatırsa dəstək olun, Allaha xatir. Yeni gələnlər, xoş gəlmişsiniz. Dəstək olağın uşaqlar. Kimin imkanı gücünə çatır, dəstək olsun. Ancaq boş-boşuna yazmayın da, nə olar ki? Valla bir saniyədən sonra bilmək olmaz, başınıza nə iş gələ bilər. Evin kirayəsinə görə var. Allah köməklər olsun, nə deyim. Yeni gələnlər, xoş gəlmişsiniz. Dəstək olağın uşaqlar, 250-lər. Allaha xatir, insanlıq namına dəstək olun. Kim ay günü qınlayır, başına gəlsin. Kim ay günü şərbətdən atır, Allahdan qorxsun, Allaha tapşırıram. Aydan başa düşürsənsə, çox sağ ol, bacı qurban. Əlbəttə ki, valla danışırsınız, heç oralarda qalmış. Oralarda qalmış. Pis yazanda görə nə olur ki, nə əldə edirsiniz ki, yazın. Nə qədər istəyirsiniz, yazın. Allahdan qorxun, heç nə demirəm. Nə gəldi yazırsınız, ağzınıza gələni, bilib bilmədən. Güneş, xoş gəldin bacı qurban. Biz bilmirsiniz, səhər yox, bir saniyədən sonra nə ola bilər? $270. nəfər dəstək olalım inşallah. Gücümüz nə qədər çatırsa Allaha xatir gəlib. Moderatorlar haradasınız? İşləyəcəm.
Kimisə canlısından söz aparıb söz gətirməyin də. Mənim öz dərdim özümə bəsdir. Günah səhv məndədir. Mən nəsə deyirəm. Günahı səhvi mən özümdə görürüm. Başqa heç kimdə. Moderator artıq yazanları atın səsdə. Bu da Allahsız danışır şey, ne bileyim. Arkadaş. Dəstək lazım. Kart hesabı burada var. Gücünüz nə qədər çatırsa, Allah'a xatir, insanın namına. Gəl pis yazanda nə əldə eləyəcəksiniz ki? Hə, yazın. Nə qədər istəyirsiniz yazın. İnanıram ki, mən qeyrətli bacı qardaşlarım mənə dəstək olacaqlar. Salam, əskər anası, salam. Çünki anam görmür, buradan görür. İzləyir, bəlkə də görür. Göy gizlincə dəstək ola bilməz. Mənim vəziyyətim necədir, nətərdir. Bacım göy görmür, atam göy izləmirlər. Yaxşı görürlər, yaxşı izləyirlər. Mən əziyyətlə işləmişəm. Evə baxmışam. Özüm eləmişəm də. Özüm ayrıldım, özüm istədim. Nə qədər qınayırsınız, qınayın, baltalayın, özünüz bilərsiniz. Nə yazırsınız, yazın. İşləyəcəm, evdə hazırdır. Bir dənə dəstək lazım, 150 manatımız çatmır. Deyir sizi alçaldırsan özünü, orada niyə qalırsan? Ağzınıza gələni yazırsınız, orada qalmamalıyam, belə, elə. Və Bakıda mən kimdə qalım, küçədə qalmalıydım. Sağ olsun yenə Ceyran ana gətirib yanına. Dəstək olunsun ki, mən gedim, 260 nəfər.